Verilişdən əvvəl də mən bir balaca araşdıranda doğrudan da məlum oldu ki, oksitosin hormonu həm də insanın sədaqətinə cavabdeh bir hormondur. Maraqlıdır ki, xəyanət baş verəndə qadınlar əks cins tərəfindən xəyanət görərkən onlar oksitosini günahlandırsınlar, yoxsa sevginin bitdiyini? Özünü günahlandırsınlar. Aha. Ancaq özlərini... Hamı televizor söndürəcək bütün xanımlar indi. Ancaq özlərini günahlandırsınlar. Əgər, yenə deyirəm, biz ittiham eləyirik, biz sevgimizi göstərməyə xəsisliyə eləyirik. John Popcorn var, Amerikada Ailə Münasibətləri İnstitutunun direktorudur. Yəni, bu, deməli, insanlar boşanmaya müraciət eləyir və bunlardan psixoloji təcrübə aparır. Məsəl üçün, boşanan cütlüyə deyir ki, bir ay belə bir təcrübə eləyin, elementar bir şey deyəcəm və onu eləyin. Və sonradan həmin adamlar boşanmaq üçün müraciət eləmirlər. Nədə həmin şey? Kişiyə deyir ki, səhər işə gedərkən çevrilirsən, xanımına bir əl eləyirsən. Qadına deyir ki, yoldaşın gələndə xoş gəlmirsən deyib üzündən öpürsən. Bu adi bir şeydir, ailədir bu, bir yerdədir. Və bu kiçik bir jest boşanmaya ikinci dəfə müraciət eləmirlər. Rətuşdurizmək. Yəni, biz özümüzü gülahlandırmaq ki, mən neyin edim ki, bu məndən belə soyudu? Ümid edirik ki, bundan sonra xanımların davranışlarında nəyisə əks cins tərəfdən pis münasibət görəndə mütləq bir anlıq düşünəcəklər və bu oksitosin məsələsini müzakirə edəcəklər. Siz deyən şey təkcə xanımlara aid deyil, kişilərə də aid deyil. Əgər kişi də, əgər onun xanımı xəyanət edibsə, kişi birinci növbədə özünü günahlandırmalıdır. Birinci özünü günahlandırmalıdır. Niyə belə olur? Biz acıqlanırıq, qışqırırıq üstünə. İnsan xoşbəxtliyini evində tapa bilməyən də kənarda axtarır. Çox maraqlıdır ki, biz qarşı tərəfdən sevgi görəndə həmişə fəxr edirik və deyirik ki, mən bu sevgiyə layiqəm, mən onda bu hissləri yaratmışım. Amma xəyanəti görəndə demirik, onu mən yaratmışım, deyirik, o mənə xəyanət edir. Bəs ölməyən sevgilər olurmu? Əlbəttə, ölməyən sevgi çox qədərlər. Necə olur ki, ölməyən sevgi olmur? Bax, biz dedik ki, üç ilə heç çəkmir sevginin ömrü, amma digər tərəfdən də ölməyən sevgilər olur. Necə edək ki, sevgi bitməsin? Ərə gedəndə diqqətli olmaq lazımdır. Birinci ondan başlamaq lazımdır. Əgər söhbət xarici görünüşdən yox, sənin tipindir mi? Həyata baxışlarınız eynidir mi? Təsəvvür eləyək, dindarla tutaq ki, ateist evlənib. Onların həyatı qalma-qalla keçəcək Eyni tipdə olan insanlar, xarakteri, xarici görünüş səzətcən yox, xarakterci eyni tipdə olan insanlar dostluqdan başlayan. Ruh əkizi deyilən. Hətta bax, sizə bir söz deyim, virtual sevgidən doğulan ailələr adətən uzun müddətdə olur. Niyə? Çünki insanlar bir-birini görmür, sadəcə onun içini görür, səmimiyyətini görür, virtual aləmdə insanlar daha səmimidirlər və yaranır bağlılıq və sonradan görəndə də istənilən halda bir-birinə gözəl görsənir. Yəni ki, Siz bayaq çox gözəl dediniz, hansısa bir problem olanda biz düşünməyək, o da günahkar, o da günahkar, mənəm günahkar, mən günahkaram ki, mən harada görən səhif eləmişəm ki, mənə qarşı yoldaşım kobud rəftar eləyir. Bax, bu şəkildə davranaq və qətiyyən tənqid eləməyin, zəlzələdən, zəhərli ilanından necə qaçırsızsa, mübahisədən o cür qaçın. Hər kəsin özünün zövqləri ola bilər, hər kəsin özünün dünya görüşü ola bilər. Mübahisələr, kiçik mübahisələr gəlir axırda ailə dağılmasına gətirib çıxarır. Və ən əsas anlamağa çalışın. Başa düşməyə çalışın. Çox təşəkkür edirik. Siz böyük savab iş gördünüz əslində. Bir çox sualların cavabını tapmağa, elmi cəhətdən cavabını tapmağa kömək oldunuz və ümid edirik ki, bugün kimsə mübahisə etmişdirsə xanımlardan və yaxud da bəylərdən onlar peşman oldular və özlərini günahlandılar və ümid edirik ki, axşam işdən sonra mütləq barışacaqlar. İndi zəng eləyib barışsınlar. Axşama niyə saxlayırlar ki? İndi zəng eləyirsinlar. Ya mesaj yazsınlar ki, səhv günah məndə idi.